Tez-tez eşitdiyimiz və mənasını bilmədiyimiz bir çox texnoloji terminlər var. Bu rubrikamızda ən çox istifadə olunan texnoloji terminlərin qısa izahını təqdim edirik. Azərsəlin təqdimatında TechTerms rubrikasını izləyirsiniz. Bulud sistemlər haqqında yəqin ki, eşitmisiniz. Heç haqqında eşitməsəniz belə çox böyük ehtimal ki, istifadə edirsiniz. WhatsApp-ın yediyə aldığı mesajlarınız, iCloud-a keçən şəkillər hamısı bulud yaddaşa gedir. Bulut yaddaş göydə yox, yerdə, böyük tarlalarda yerləşir. Yüzlərlə, hətta minlərlə hard disklərlə dolu yaddaş qurğuları böyük bazalarda bir yerə yığılır. Və həmin o telefonunuzda yer az alanda Google Drive-a atdığınız şəkillər, Dropbox ya da Yandex diskdəki fayllarınızın hamısı elə bu yerlərdə saxlanılır. Sistemin adı buluddur, çünki istifadəçi üçün sistemə köçürülən həmin məlumatlar sanki elə havada qalmış olur. Bulut sistemlər əlbəttə ki, təkcə fayların saxlanılması üçün deyil. Sistem həm də serverlər, bulut oyunlar və bulut kompüterlərdə çalışdırır. Bir çoxları bulut sistemlərin yalnızca gündəlik istifadəçilər üçün yararlı olduğunu və korporativ şirkətlər üçün təhlükəli olduğunu düşünür. Çünki belə olan halda xidmətə alan şirkətlər öz məlumatları üzərində tam idarəni itirmiş olurlar. Bulut sistemi təsisçisinə olan bir hücum bu xidmətdən yararlanan bütün şirkətlərin məlumatlarını oğurlaya və onlara külli miqdarda ziyan vura bilər. Ya da elə çox dərinə getmədən bir neçə il əvvəl məşhurların iCloud-dan oğurlanan şəkillərini misal göstərmək olar. Amma elə ya belə bulut sistemlər əvvəllər yalnızca böyük korporasiyaların sahib olmaq imkanı olan yaddaş qurğuları və server otaqlarını hər bir insan üçün əl çatan edirlər. Daha çox faydalı məlumat və terminləri öyrənmək üçün YouTube kanalımıza abunə olmağı unutmayın.